Salam dəyərli dostlar, dəyərli izləyicilərimiz. Alanlar və satanlar, hamınızı salamlayıram, xoş gördük. Sizlərə Masazırda, mərkəzi prospekt yolun tam yaxın məsafəsində, yəni 6 nömrəli məktəb ərazi ünvan olaraq tanınmağı üçün sizlərə məlumat veririk. 6 nömrəli məktəbə çox yaxın bir məsafədə ideal yerdən 10-11 daş kürsülü gözəl ev çıxartmışam sizlər üçün satışa. Dəyərli izləyicilərimiz, kürsüdən sonra ümumi evin monolit betonu tökülüb. Yəni bir mərtəbəli evə retki-retki halda monolit beton tökürlər. Kupçalıdır, paket kupçalıdır, ipotekaya yararlıdır, gözəl dizayn edilib, yolu yolağası çox yaxın bir məsafədə məktəbə, bağçaya, bütün iaşə obyektlərinə yaxın bir məsafədə yerləşir. Şəbəkə pəncərələr öz həyətinə baxır, geniş bir şəkildə həyətyanı sahəsi var, yerdən hündür bir məsafədə yerləşir. Mərkəzi giriş qapısı, sərbəst şəkildə həyətinə 2 dənə avtomobil daxil etmək mümkündür. Evin yan yön tərəfində, yəni belə deyim, açıq bir məsafələr var. Evin qiyməti isə dəyərli izləyicilərimiz 65 min manat təşkil eləyir. Real müştərilərə evimizin qiymətində endirim ediləcək. Evə daxil olan pilləkənlər ağlay daşlarla, balyanslarla örtülüdür. Daxil olaq evin içinə. Kombi xətləri burada quraşdırılıb, kombi aparatının yeri, işığı, qazı, suyu hamısı çəkilib hazır bir vəziyyətdədir. Bir daha ərazi olaraq qeyd eləyim, Masazırın hündür bir ərazisində yerləşir. Gözəl, çox gözəl bir yerdədir dəyərli izləyicilərimiz. Evin içinə daxil oluruq, bismillah eləyək. Metlaq olan sahələr istipolla üzlənilib. Girişdə bizi belə bir mətbəx sahəsi qarşılayır. Dəyərli izləyicilərimiz, kupça da alınıb, bax əldə hazır bir vəziyyətdədir. Qiymət 65 min manat, 3 otaqlıdır. Real müştərilərə endirim ediləcək. Evimizin çox böyük bir kvadrata malik qonaq otağı var. Şəbəkə pəncərəsi öz həyətinə baxır. Gözəl bir tavan sahəsi yığılıb arçivandan dəyərli izləyicilərimiz. Demək, yataq otaqlarından biri ümumilikdə evin bir mərtəbəli evdir, 3 otaqdan ibarətdir. Pol sahəsi dəyərli izləyicilərimiz monolit betonla üzlənilib. Yataq otağı, ikinci yataq otağı 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. İstər Masazır, istər Xırdalan ərazisində hər büdcəyə uyğun evlərim var. Siz də mülkünüzü satmaq, yeni mülk almaq istəyirsinizsə, qeyd etdiyim nömrə ilə əlaqə saxlayın. Video gedə-gedə nömrə də videonun altında göstərilir. Kupçalı olaraq 3 otaqlı evimiz Masazırda 65 min manata satışa çıxarılıb. Gələn videolarda görüşənədək sağ olun.